Salam dostlar, mən Ramil Məmmədov, Dost Akademi Təlim və Tədris Mərkəzinin Azərbaycan Dili və Ədəbiyyatı müəllimi. Mən sizə 4 aprel tarixində Dost Akademi Təlim və Tədris Mərkəz tərəfindən keçirilmiş qəbul səviyyəli sınav imtahanında istifadə olunmuş ədəbiyyat suallarının izahını verəcəm. Diqqətlə qulaq asın. Qeyd edim ki, bu sınav imtahanı müəllimlərin işə qəbulu və sertifikasiya imtahanlarına hazırlaşanlar üçün nəzərdə tutulmuşdur. Suallarımızın izahına başlayaq. Demək, birinci sualımız belədir. Nurəli kişinin utanıb xəcalət çəkmə səbəbi. Mən istəmirəm ki, sizə bunun elə konkret bir cavabını deyəm. Bu məlumat da sizin üçün qulaqdan dolma məlumat olsun. Mən istəyirəm ki, siz bunu mənimlə bərabər öyrənəsiniz. Yəni, həm gözünüz görsün, həm də ki, yaddaşınıza yazılsın. Gəlin birlikdə öyrənək. Demək, yəqin ki, ekranda görürsünüz yazılanları. Ana Maral əfsanəsi. Kənddə məşhur ovçu kimi tanınan Nurəli kişi meşədən çox pərişan qayıtdı. Arvadı Fatıma, oğlu Bəhruz onu qarşılamağa çıxdılar. Kişi fikir dəryasına qərq olmuşdu. Fatıma bir addım irəli atıb ərinin çiynindən lüləsi aşağı sallanan tüfəngi götürmək istədi. Nurəli kişi ona mane oldu. Ağır addımlarla evin arxasına keçdi. Tüfəngi çiynindən aşırdı. Arvadının və oğlunun gözləri qabağında neçə il yoldaşlıq etdiyi tüfəngin lüləsindən tutub onu daşa çaxdı. Daha günaha batmaq istəmirəm. Oğlum Bəhruz, bundan sonra sənin qazancını yeməli olacağıq. Bir də əlimə tüfəng almaram. Meşədən elə utanıram, elə xəcalət çəkirəm ki, bir də ora dönməyə üzüm gəlməz. Sən isə ay bala, çörəyi tüfəngdən yox, torpaqdan çıxartmalısan. Bəhruz atasının dərdinə şərik olmaq istədi. Atacan, sənin qərarın səbəbsiz deyil. Sən hər saat fikrindən dönən adam deyilsən. Ata dərindən nəfəs alıb başına gələn əhvalatı danışmağa başladı. 60 ildir ovçuluq eləyirəm. 60 ildir marala, ceyrana, turaca, keşliyə, meşənin sərvətinə, dövlətinə güllə atıram. Aha, bax bu yeri təkrar edirəm. Diqqətlə yadınızda saxlayın. 60 ildir ovçuluq eləyirəm. 60 ildir marala, ceyrana, turaca, keşliyə, meşənin sərvətinə, yəni bir sözlə meşənin sərvətinə, dövlətinə güllə atıram. Aha. Hamı bilir ki, keyfimdən yox, sizi yaşatmaq üçün güllə atıram. 60 ildə bir dəfə də olsun meşə mənim xətrimə dəyməyib, məni əlboş qaytarmayıb. Bu gün isə, demək, sualımızın cavabını öyrənmək üçün elə Ana Maral əfsanəsinin bu hissəsi bizi qane edir. Baxın, burada yazır ki, 60 ildir ovçuluq eləyirəm, 60 ildir marala, ceyrana, turaca, keçiliyə. Yəni bir sözlə meşənin sərvətinə, dövlətinə güllə atıram. İndi bunun peşmanlığının səbəbi nə oldu? Meşənin sərvətinə, dövlətinə güllə atmağı. Gəlin sualımıza qayıdaq. Demək, cavab nə olacaq? B variantı, meşənin sərvətinə güllə atmağı. Yəni Nurəli kişi meşənin sərvətinə güllə atdığı üçün xəcalət çəkirdi. İkinci sual, sinfeyinin ardıcıllığını müəyyən edin. Mən çox müşahidə eləmişəm, müəllimlərin işə qəbulu imtahanına, sertifikasiya imtahanına hazırlaşan müdavimlərin əksəriyyəti bu tipli sualları çox zaman başa düşmür. Bəzən də yəni düzgün cavablandıra bilmirlər. Mən indi sizə bunu əhatəli izah edəcəm, diqqətlə qulaq asın. Demək, yenə də mən ekranda bir şey paylaşmaq istəyirəm. Baxaq burada. Yazılıb ki, sinkvein qurmaq üçün bilməliyik. Yəni bu sinkvein tipli sualı biz necə düz cavablandıra bilərik? Ardıcıllıq belə olmalıdır. İsim, sifət, feil, 4 sözdən ibarət cümlə, ümumiləşdirmə. Yəni indi gəlin suala baxaq. Görək bizdəki sual necə idi? Baxın. İndi burada yetim ağıllı İbrahim məsləhət alır, xilas edir, cavab verir. Qalibiyyət ağıl insana başucalığı gətirir. Demək, ardıcıllıq necə idi? Birinci isim gəlməli idi. Bax, bizə verilənlərin içərisində hansı söz isimdir?
demək İbrahim, bir də qalibiyyət. Sonra sifət hansıdır? Yetim, ağıllı. Üçüncü sırada nə gəlməliydi? Feil. Demək bizdə feil hansıydı? Məsləhət alır, xilas edir, cavab verir. Yoxsa ağıl insana baş ucalığı gətirir. Aha, indi bax bunu biz belə müəyyənləşdirərik. Dördüncü sırada dört sözdən ibarət cümlə gəlməlidir. Dört sözdən ibarət cümlə gəlməlidir. Burada dört sözdən ibarət cümlə hansıdır? Ağıl insana baş ucalığı gətirir. Deməli, beşinci sırada da qalibiyyət gəlməlidir. Yəni, ümumiləşdirici söz gəlməlidir. İndi baxaq, burada birinci isim olsa İbrahim olacaq. Yəni, bütün olanlar kimin başına gəlir? İbrahimin başına gəlir. Birinci İbrahimdir isim. Sonra sifət qoymalıdır. Yeti, ağıllı. Sonra feil gəlməlidir. Məsləhət alır, xilas edir, cavab verir. Sonra dört sözdən ibarət cümlə gəlməlidir. Ağıl insana baş ucalığı gətirir. Ən axırda da ümumiləşdirmə olmalıdır. O da qalibiyyət. Yəni, İbrahim yetim idi, ağıllı idi. Sonra məsləhət alır, xilas edir, cavab verir. Biz bunlardan başa düşürük ki, həqiqətən də ağıl insana baş ucalığı gətirir. Və bütün bunları nə ilə ümumiləşdiririk? Qalibiyyətlə. Yəni, İbrahim öz ağlı ilə, məsləhət almağı ilə, yəni kimdənsə məsləhət almağı bacarmağı ilə, kimisə xilas etməyi ilə qalibiyyət əldə edir. Yəni, bütün bu olanları biz nə ilə ümumiləşdirdik? Qalibiyyətlə ümumiləşdirdik. Ardıcılıq olacaq 2, 1, 3, 5, 4. Doğru cavab A variantıdır. Keçək 3-cü suala. Bənddə altından xətt çəkilmiş hissədə hansı bədii təsvir vasitələri işlədilmişdir? Demək, burada doğru cavab C variantıdır. Bədii təyin, təşbih. Nə üçün belədir? İndi sizə onu izah edəcəyim. Gəlin, bədii təyinin nə olduğuna baxaq, təşbihin nə olduğuna baxaq. Düzdür, təbii ki, biz bunları bilirik, amma göz görsün. Yəni, əyani olaraq biz onu öyrənək və ya təkrar etmiş olaq. Aha. Gəlin, bədii təyin nədir? Epitet. Yəni, bədii təyinin digər adı epitetdir. Bədii təyin, yəni epitet sintaksisdə təyinə uyğun gəlir. Demək, yəni söz, epitet sözü cümlə üzvü kimi təyinə uyğun gəlir. Epitet hesab edilən söz necə, nə cür, hansı suallarından birinə cavab verir və Azərbaycan dilində həm də bədii təyin adlandırılır. Yəni, bir növ buna məcazi təyin də demək olar. Gözəl mənzərələri var Azərbaycanımızın. Təbiət bizdən heç nəyə əsirgəməyib. Başı qarlı dağlar, zümrüd meşələr, gözəl vadilər, sünkar xəzər və çoxlu göllər, çaylar və bulaqlar onu necə də gözəlləşdirir. Zümrüd sözü bu ifadədə nə məqsədlə işlənir? Yazda və yayda meşələr yamyaşıl olur. Zümrüd qiymətli daşdır. Rəngi də göz oxşayan parlaq rəngdir, yaşıldır. Demək, zümrüd sözünü işlətməkdə məqsəd meşənin yamyaşıl rənginin göz oxşalığını bildirməkdir. Demək, epitet bax budur, yəni məcazi təyin, bədii təyin budur. İndi sualda bizə verilən nümunədəki epiteti müəyyənləşdirək. Durna gözlü bulaqların, baxın, necə bulaqların, durna gözlü bulaqların, bulağın gözü var, amma buradakı göz sözü hamıya məlumdur ki, məcazi mənədədir. Yəni, bulağın həqiqətən də gözü yoxdur, sadəcə bənzədilir. Bənzətmə varsa, bu məcazidir. Durna gözlü bulaq, yəni, bulaq həqiqətən də durna gözlü ola bilərmi? Xeyr. Demək ki, bu məcazi bənzətmədir, məcazi təyindir. Yəni, bədii təyin, epitet bir sözlə. Cənnət kimi yaylaqların. Aha, indi təşbihə baxaq. Təşbihə öyrənmiş olaq və ya təkrar etmiş olaq.
Görək, təşbih haqqında biz nələri öyrənəcəyik. Təşbih, predmetin müəyyən əlamətə görə özündən daha qüvvətli başqa predmetə oxşadılmasına bənzətmə yaxud təşbih deyilir. İki cür təşbih olur. Bura diqqət edək. Mükəmməl və müfəssəl. Təkrar edirəm. İki cür təşbih olur. Mükəmməl təşbih və müfəssəl təşbih. Müfəssəl təşbihdə 4 ünsür iştirak edir. Bənzəyən tərəf, bənzədilən tərəf, bənzətmə qoşması, bənzətmə əlaməti. Mükəmməl təşbihdə 2 ünsür iştirak edir. Bənzəyən tərəf, bənzədilən tərəf. Çox zaman tələbələrin əksəriyyəti elə bilir ki, mükəmməl təşbih deyəndə orada o mükəmməl sözü onu çaşdırır. Elə bilir ki, mükəmməl təşbih isə, yəni 4 ünsürün 4-ü də burada iştirak edilməlidir ki, buna mükəmməl deyilsin. Xeyr, bu belə deyil. Necə ki o deyəndə ki, geniş cümləni göstərin, tələbələrin əksəriyyəti gedib orada 10 sözdən, 15 sözdən ibarət cümlə axtarır. Bax, bu iş də onun kimidir. Yəni necə ki geniş cümlə 2 sözdən də ibarət ola bilər, mükəmməl təşbih də 4 ünsürdən yox, 2 ünsürdən ibarət olmalıdır. Təkrar edirəm, əziz tələbələr, dostlar, sualda mükəmməl təşbih görəndə, yəni 4 ünsürün 4-ünü də axtarmayın. 4 ünsür müfəssəl təşbihdə olur. Müfəssəl təşbih zaten adı üstündə. Müfəssəl, yəni geniş, ətraflı deməkdir. Məsələn, eşitmişsiniz yəqin ki, müfəssəl izahat deyirlər. Müfəssəl təsvir, yəni geniş təsvir, əhatəli təsvir, geniş izah, əhatəli izah, dərindən izah. Məsələn, bir izahı müəllim dərindən verirsə, geniş verirsə, deyirlər ki, müəllim müfəssəl izah verdi. Yəni, əhatəli, geniş izah verdi. Bax, ona görə orada 4 ünsür iştirak edir. Çünki genişdir. Mükəmməl təşbihdə 2 ünsür var. Bənzəyən tərəf, bənzədilən tərəf. Məsələn, aha, nümunə verək. Qarpız bal kimi şirindir. Baxın, burada görürsünüz, bənzətmə qoşması. Baxın, bənzətmə qoşması hansıdır? Kimi? İndi burada bənzətmə qoşmasını gördüm. Demək ki, bu mükəmməl təşbih yox, müfəssəl təşbihdir. Həm də baxın, 4 dənə söz var, yəni 4 ünsür var. Bənzəyən, bənzədilən, bənzətmə qoşması, bənzətmə əlaməti. Ürəyin buz tək soyuqdur. Baxın, ürək, buz, tək, soyuq. Burada da bənzətmə qoşması var mı? Baxın, demək ki, bu mükəmməl təşbih yox, müfəssəl təşbih var burada, yəni müfəssəl təşbihə nümunədir bu. Ümumiyyətlə, qısa desək, sizə verilən nümunədə bənzətmə qoşması görsəz, bilin ki, bu müfəssəl təşbihdir. Baxın, burada da yazılıb. Burada qarpız bənzəyən tərəf, bal bənzədilən tərəf, kimi bənzətmə qoşması, şirin isə bənzətmə əlamətidir. Dünyada hər şeyin özü gözəldir, Bəxtiyar Vahabzadə. Bənzətmə qoşması və bənzətmə əlamətinin iştirak etmədiyi, yəni yalnız bənzəyən və bənzədiləndən ibarət olan təşbih mükəmməl təşbih nümunəsidir. Təkrar edirəm, yalnız bənzəyən və bənzədiləndən ibarət olan təşbih mükəmməl təşbih nümunəsidir. Bədii əsərdə bir hadisəni, adamı və ya şeyi başqa bir hadisəyə, adama və ya şeyə bənzətməkdən ibarət məcaza da təşbih deyilir. İndi gəlin, bizə verilən sualda nümunəyə baxaq. Baxın, cənnət kimi yayıla bilərəm. Mən burada kimini gördüm, bənzətmə qoşmasıdır. Aha, demək ki, bu, yəni, bu misrada təşbih var və bu özü də müfəssəl təşbihdir. Demək ki, doğru cavab C variantıdır. Dördüncü sual. Bənd haqqında doğru cavabı göstərin. Alnında zamanın açdığı qırış, başına qar töküyür, qar ələyir qış. Odun istisindən aralanmamış, suyun soyuğundan keçir analar. Demək, bu nümunə Hüseyin Arifin analar qoşmasındandır. Gəlin o qoşmanı bütövlükdə oxuyaq. Çünki çox maraqlı bir əsərdir. İndi mən sizə bunun haqqında geniş bir izah verəcəm. Hüseyin Arifin analar qoşması. Elə ki, balalar gəlir dünyaya, o gündən hey ölçüb bitir analar. Mahnı da oxuyur, şeir də deyir,
Bəstəkar analar, şair analar. Dözür hər əzaba o bilə-bilə, yaşayır sırrını salmadan dilə. Vaxt olur qaldırıb ağını belə, şərbət əvəzinə içir analar. Burada ağı sözü qəm, qüssə, kədər mənasındadır. Unudub illərin yorğunluğunu, həyatda dincliyi, evdə yuxunu, sevincin azını, qəmin çoxunu, yükün ağrını seçir analar. Alnında zamanın açdığı qırış, başına dər töküyür, qar ələyir qış, odun istisindən aralanmamış, suyun soyğundan keçir analar. Özüm də bilmirəm Hüseyin niyə, başımın püstüsü çəkilir göyə, torpaq mı anasız qalmasın deyə, torpağın qoynuna köçür analar. Demək, keçək sualımıza. A variantında yazır ki, dördlük şiir şəklindədir. Bəli, şiirə zaten bütöv halda baxdıq, dördlük şiir şəklindədir. Elə doğru cevab A variantıdır. Bəs niyə digər variantlar yanlışdır? Onları izah edin. B variantında yazır ki, epitetdən istifadə olunmuşdur. Epitet bayaq öyrəndi ki, bədii təyindir, yəni məcazi təyindir. Özünüz fikir verin, burada hansı misrada məcazi təyin var? Hansı misrada bədii təyin var? Heç bir misrada. Yəni, alnında zamanın açdığı qırış. Yəni, hansı qırış? Necə qırış? Alnında zamanın açdığı qırış. Qırış burada isimdir. Deyək ki, mübtədadır. Alnında zamanın açdığı, bu da feili sifət tərkibi ilə ifadə olunmuş təyindir. Və yəni, zaman alnında qırış aça bilər. Yəni, burada məcazi təyin yoxdur. Başına qar tökür, qar ələyir qış. Odun istisindən aralanmamış, suyun soyğundan keçir analar. Yəni, məcazi təyin yoxdur. Demək ki, B variantındakı fikir səhvdir. C variantında yazır ki, fasilə belədir. Alnında zamanın açdığı qırış. Alnında sözü ilə zamanın sözü fasilə mələ gətirmir. Burada açdığı sözdə fasilə mələ gətirmir. Burada fasilə mələ gətirən söz qırışdır, tökür, aralanmamış. Bunlardır. Şeirin son bəndidir. Xeyr, yəqin ki, şeirdə gördünüz. Yenə də baxaq. Demək, bizə verilən misra şeirdə sonuncu bənd deyil. Bax, budur. Alnında zamanın açdığı qırış, başına qar tökür, qar ələyir qış. Odun istisindən aralanmamış, suyun soyğundan keçir analar. Demək ki, şeirin birinci bənd, ikinci bənd, üçüncü bənd, dördüncü bəndidir. Bu analar şeiri də 5 bənddən ibarətdir. Sonra keçək növbəti bəndə. Deyir ki, analar sözü qafiyədir. Xeyr, analar sözü burada qafiyə deyil. Çünki, yəni, o sözlə qafiyə əmələ gətirməyiblər də hər hansı bir bənddə. Beşinci sual, Kərpiz Kəsən kişinin dastanı əsəri ilə bağlı yanlış fikri müəyyən edin. Baxın, burada da doğru cavab Y variantıdır. Y variantında yazılır ki, gənc oğlan naqis və islah olunmaz xüsusiyyətlərə malikdir. Orada gənc oğlan səhv hərəkət eləyir. Dilindən səhv sözlər tökülür, yəni dilindən səhv sözlər çıxır. Belə deyək ki, qocaya qarşı hörmətsizlik, tərbiyəsizlik edir. Amma bu o demək deyil ki, həmin əsərdəki gənc oğlan naqis idi və islah olunmaz idi. Xeyr, islah olunandır. Niyə? Çünki qoca ona yaxşı sözlər deyir, yaxşı dərs verir və sonda yazılır ki, cavan oğlan qocadan ayrılır və gözündən yaş axıda-axıda gedir. Artıq o cavan oğlan gözündən yaş axıda-axıda gedirsə, yəni qocanın ona dediyi sözlərdən təsirlənib gözündən yaş axıdaraq ayrılırsa, demək ki, o islah olunmaz yox, islah olunan insandır. Bax, ona görə doğru cavab Y variantı qalır. Altıncı sual, Məmməd Arazın Azərbaycan Dünya Mənim şeirinə əsasən klasteri tamamlayan nümunələri müəyyən edin. Bax, burada nə deməkdir?
Azərbaycan bu şehirdə nələrə bənzədilir? Bax, Azərbaycan qayalarda bitən bir çiçək, demək, çiçəklərin içində qaya, mayəsi nur, qayəsi nur. Həm də şeirə fikir versəniz, bax, orada da görəcəksiniz Azərbaycan, demək, bax, bu işarə də qoyulub, yəni tre işarəsi də qoyulub, qayalarda bitən bir çiçək, sonra tre işarəsi qoyulub, çiçəklərin içində qaya, mayası nur, qayası nur. Yəni bu sualın məntiqi bu idi ki, Azərbaycan bu şehirdə nəyə bənzədilir? Yəni Azərbaycan onu necə təsvir edir belə? Qayalarda bitən bir çiçək, çiçəklərin içində qaya, mayası nur, qayası nur. Doğru cavab 1, 5-dir. D variantı. 7-ci sual. Nizami Gəncəvinin Yaralı Bir Uşağın Dastanı əsərində uşağın düşməni ona kömək etdi. Çünki aha, yenə də mən istəmirəm ki, sizə elə konkret düzgün cavabları deyin. Bu da sizin üçün qulaqdan dolma məlumat olsun. Gəlin birlikdə öyrənək. Demək, baxaq bura. Ta ki bir gündüz kimi olmasın aşkar bu sir. Atasından xəcalət çəkmək yaxşı deyildir. Oradakı uşaqlardan uzaq görən bir nəfər, aha, həmin bu uzaq görən bir nəfər uşaq kim idi? Həmin o yıxılan uşağın düşməni. Söhbət yəni ondan gedir. Atasından xəcalət çəkmək yaxşı deyildir. Oradakı uşaqlardan uzaq görən bir nəfər şikəst olmuş uşağın düşməni idi müxtəsər. Bu halı ölçüb biçdi, sonra düşündü biraz. Öz-özünə dedi ki, bu sirr gizlində qalmaz. Aha, diqqət edək. Bu sirr gizlində qalmaz. Yəni artıq o uşaq başa düşür ki, bu nə vaxtsa açılacaq. Yəni bu ömrü boyu gizli qala bilməz. Nə vaxtsa bu vəziyyətin üstü açılacaq. Mən ki həmin uşağın bir düşməniyəm demək, bu işi eşidənlər yəqin məndən biləcək. Aha. Artıq burada müəyyənləşdirdi ki, o yəni yıxılan uşağın düşməni gedib atasına xəbər verir. Bunun da səbəbi nə idi? Başa düşür ki, bu iş gizlində qalmayacaq, aşkar olacaq və aşkar olanda da biləcəklər ki, bunun düşməni elə bu uşaqdır və hərəkəti də bu eləyib. Yıxacaqlar bunun üstünə. Aha, buradan öyrəndik, qayıdaq indi sualımıza. Sualımızda demək cavab nə idi? Bu uzaq görən idi. Aha. İşi ondan biləcəklərini düşünürdü, sirrin açılacağından qorxurdu. Demək, 3, 5. Daha doğrusu bir dəqiqə, bir dəqiqə. Ha, uzaq görən idi, işi ondan biləcəklərini düşünürdü və sirrin açılacağından qorxurdu. Doğru cavab D variantıdır. Sonra 8-ci suala keçək. Zahid Xəlilin Zeynalabdin əsərində əsas fikir nədən ibarətdir? Burada əsas fikir, baxın, zəhmət çəkən bəhrəsini görər, xalqının inkişafı, tərəqqisi üçün çalışan insan böyük ürək sahibidir. Elə əsərin adından da göründüyü kimi, burada söhbət Hacı Zeynalabdin Tağıyevdən gedir. Məşhur Bakı milyonçusu olan Hacı Zeynalabdin Tağıyevdən gedir. Onun da həyat tarixçəsini məncə bilməyən yoxdur. O insan belə deyək ki, fəhləlikdən gəlib milyonçu olmuşdu. Yəni zəhmət çəkə-çəkə gəlib o yerə çatmışdı. Ona görə buradan biz bu fikirləri çıxarda bilərik. Zəhmət çəkən bəhrəsini görər, xalqının inkişafı, tərəqqisi üçün çalışan insan böyük ürək sahibidir. Bu da niyə düzdür? Çünki biz bilirik ki, o milyonçu olandan sonra nə qədər təhsil ocaqları açır, yəni xeyriyyəçilik Azərbaycanın təhsilinin inkişafı üçün, mədəniyyətinin inkişafı üçün xeyriyyət yəni məqsədi ilə bir çox işlər görür. Doğru cavab D variantıdır. 9-cu sual. Mübaliğə işlənən bəndi müəyyən edin. Gəlin baxaq mübaliğə nədir? Mübaliğə sözünün lüğəvi mənası şişirtmə deməkdir. Təsvir edilən əşya və ya hadisənin mənası, gücü, ölçüsü şişirdilmiş şəkildə təqdim olunur. Bədii sual və mübaliğə bədii ifadə vasitələridir. Diqqət edək, bədii sual və mübaliğə bədii ifadə vasitələridir. Nümunə,
Mən dizinə döyüb zar-zar ağladım. Çöllər göz yaşından gölmə gölmədir. Yəni, çöllər bir insanın göz yaşıyla göl ola bilər mi? Deyil. Yəni, burada şişirtmə var, mübaliğə var. Qayıdaq indi sualımıza. Aha. Köroğluyam, budur sözüm. Müşkül işə necə dözüm? Burada bədii sual var. Mübaliğə yoxdur. Alnındakı qalın qatlar düşmən görsə bağrı çatlar. Alnında qat ola bilər. Yəni, illərin əziyyəti, yorğunluğu alnında, insan alnında qat yarada bilər. Qırışlar yarada bilər. Amma yəni, düşmən bunu görsə qorxmaz axı. Bu şişirtmədir. Yəni, alnında güya qatlar elədir ki, düşmən görsə birbaşa bağrı çatlar. Bu şişirtmədir artıq. Burada mübaliğə var. Doğru cavab B variantıdır. 10-cu sual. Hansı fikir ardıcılığı pozur? Bu, Basatın Təpəgözü öldürdüyü boydandır. Biz bilirik ki, yəni, Kitab Dedə Qorqud dastanında iki əfsanəvi boy var. Əfsanəvi səciyyə daşıyan boy var. Onlardan biri də Basatın Təpəgözü öldürdüyü boydur. Baxın, burada ardıcılığı pozan A variantındakı fikirdir. Aruz Təpəgözü götürüb evinə gəldi. Ardıcılıq əslində belə olmalıdır. Dədə Qorqud oğlana xeyir dua verib Basat adını verdi. Aruz qocanın körpə oğlu yolda düşüb yolda qalır, bir şey tapıb götürdü, bəslədi. Oğuz yurdu Təpəgözün əlində əsir yesir qaldı. Təpəgözün pəri anası gəlib oğlanın barmağına üzük taxdı. Bunlar yəni ardıcılığına gəlir. Amma A variantındakı Aruz Təpəgözü götürüb evinə gəldi demək, nümunəsi bu ardıcılığa uyğun deyil. Sonra 11-ci suala baxaq. Cabir Novruzun Mən bizim anaları günəşlə tən tuturam əsərinə əsasən nöqtələrin yerinə uyğun gəlməyən fikri müəyyən edin. Baxın, burada şair analara söz qoşmaq istəyir. Anaları övlad məhəbbəti ilə isitmək istəyir. Analara sevgi dolu mahnılar oxumaq istəyir. Anaların heykəlini yaratmaq istəyir. Amma anaların əllərindən öpmək istəyir. Fikri bu şeirdə yoxdur. Doğru cavab C variantıdır. Elə şeiri özünüz bir dəfə oxusanız, yəni görəcəksiniz ki, orada belə bir misra yoxdur. Yəni, analara söz qoşmaq istəyir var. Övlad məhəbbətinə anaları istəmək istəyir var. Analara sevgi dolu mahnılar oxumaq istəyir var. Heykəlini də qoymaq istəyir. Amma anaların əllərini öpmək istəyir fikri yoxdur orada. 12-ci sual. Dərs hekayəsindən verilmiş hissənin əvvəlinə hansı cümlə artırılsa, hekayə bəhs olunan hadisələrə bəhs olunan hadisələrlə hadisələrə aid real faktlarla zənginləşər. Aha. Məktəbin direktoru çıxışda pilləkən başında dayanıb gözünü darvazaya dikmişdi. Siniflər boşdur. Yaxın evlərdən 5-10 şagird gəlmişdi. Onlar da eləcə dəhlizdə həyətdə girlənib harası etdilər. Baxın, bu əsəri yəqin ki, oxumusunuz. Bu əsərdə 20 yanvar faciəsindən bəhs olunur. Belə deyək. Bura biz məhz o 20 yanvar hadisəsini bildirən bir məsələn, söz və ya bir cümlə, söz birləşməsi qoysaq, artıq orada biz tarixlik canlandıracaq. Yəni, bunun gerçəkliyini bildirəcəyik. Yəni, əsərdə verilən fikrin gerçəkliyini, tarixdə olmuşluğunu bildirəcəyik. 1990-cı il Bakı şəhəri. Yəni, əsərdə danışılan hadisələr 1990-cı il Bakı şəhərində baş verir. Biz bunu ora əlavə eləsək, demək, şərhdə deyildiyi kimi hekayədə bəhs olunan hadisələr real faktlarla zənginləşəcək. Artıq oxucu biləcək ki, söhbət burada Bakı şəhərində 1990-cı il 20 yanvarda törədilmiş hadisədən, faciədən gedir. Doğru cavab D variantıdır. 13-cü sual. Yaralı bir uşağın dastanı əsərindən verilmiş hansı nümunədə təşbih işlədilmişdir? Bayaq biz öyrəndik təşbihi. İndi gəlin burada birbaşa tətbiq etməyə çalışaq. Demək, ta ki bir gündüz kimi olmasın aşkar bu sirr,
atasından xəcalət çəkmək yaxşı deyildir. Baxın, burada kimi qoşması var. Demək ki, bu burada yəni təşbih var və özdə müfəssəl təşbihdir. 14-cü sual. İskəndərin taxta çıxması əsəri əsasında uyğunluğu müəyyən edin. Demək ki, Padişah İskəndər, Vəzir Ərəstu, yəni Aristotel. Gəlin, baxaq burada hər birinə aid nümunələr hansılardır. İskəndərə aiddir. Rum torpağı onun sayəsində bəzəndi. Ata-baba adətlərini saxladı. Bəli, yəni hakimiyyətə gələndən sonra çox da fərqlilik eləmir. Yəni, ata-babalar nə etmişdirsə, onları da saxlayır. Onlarla davam edir. Ərəstuna aiddir. Yaxşı yamanda köməkçi olur. Hər işdə tədbir tökür. Yəni, bu yaxşı yamanda köməkçi olur fikri bilirsiniz nəyə aiddir. Bax, yaxşı yamanda. Bir fikir var, Aristotel, daha doğrusu İskəndər, məsələn, gəlir alimləri, məsələn, təpilib, yuxudan durğuzur, nə bilim, Aristotelindən pis rəftərləyir. Bu, onu bildirir ki, yəni, İskəndər bunlara yaxşı münasibət göstərəndə də Aristotel onun köməkçisi olur. Yəni, pis münasibət göstərəndə də onun köməkçisi olur. Yəni, atıb getmir də bir sözlə. Ona görə burada qalır doğru cavab A variantı. 15-ci sual. Fikirlərdən biri nöqtələrin yerinə uyğun gəlmir. Mübariz düşməndən intiqam almaq istəyir. Çünki bu demək Mustafa Çəmənlinin İgid Mübariz əsərindəndir. Burada doğru cavab C variantıdır. Düşmən Sarı Gəlin mahnısını ifadə etmişdir. Baxın, əslində biz hər zaman fikir verdik, bu əsərdən sual salanda həmən müdavimlər gedib, bax, bu cavabı doğru cavab kimi götürürlər. Düşmən Sarı Gəlin mahnısını ifa etmişdir. Bəli, əsərdə bu var. Əsərdə Mübariz, Allah şəhidimizə rəhmət eləsin, məkanı cənnət olsun inşallah, Mübariz səngərdə duranda düşmən tərəfindən düşmən əsgərinin Sarı Gəlin mahnısını oxuduğunu eşidir. Yəni, səs gəlir. Amma onu səngəri aşıb düşmən tərəfə keçməyə vadar eləyən səbəb düşmənin Sarı Gəlin mahnısını ifa etməsi deyildi. Onu intiqama söz gedən düşməndən intiqama söz intiqam almağa söz gedən nüanslar bax bunlardır. Düşmənlər qovulmasa Şuşanı görməyəcəyindən qorxurdu. Cıdır düzündə at çapmaq, İsa bulağından su içmək istəyirdi. Düşmənlər torpaqlarımızı işğal etmişdilər. Atası onu vətəni və bayrağı qorumağa, mübariz olmağa səslərdi. Yəni bax bunlar onun arzularıydı. Məsələn, cıdır düzündə at çapmaq, İsa bulağından su içmək istəməyi onun arzusu idi. Bax, bu arzusu sonra düşmənlər qovulmasa Şuşanı görməyəcəyindən qorxurdu. Bu, mübarizin, belə deyək ki, narahat olduğu bir hal idi. Narahat idi ki, yəni, birdən Şuşa işğaldan azad olunmaz, o da heç vaxt Şuşanı görməz. Bu, elə bir ki, onu təhrik edirdi o işə. Düşmənlər torpaqlarımızı işğal etmişdilər. O uşaqlıqdan elə bu fikirlə böyümüşdü ki, böyüyəndə intiqam alsın, o torpaqları geri qaytarsın. Yəni, təkrar edirəm, hörmətli müdavimlər, dostlar, düşmən Sarı Gəlin mahnısını ifadə edirdi. Bax, bu fikir mübarizin səngəri aşıb düşmən tərəfinə keçib yəni, intiqam almağına səbəb deyil. 16-cı sual. Müəllimin arzusu hekayəsinə əsasən sillogizmi tamamlayın. Demək, birinci hökum. Sevdiyi müəllimlərə avtoqraf yazdırmaq üçün öz albumunda yer ayırmışdır. İkinci hökum. Ədəbiyyat müəlliminin yazacağı sözlər də onun üçün vacib idi. Bax, sillogizm tipli sualın mahiyyətini başa salın. Bəlkə bilməyənlər var. Sillogizmdə bir-biri ilə bağlı olan, bir-biri ilə əlaqəli olan iki hökum verilir. Yəni, hər hansısa bir əsərdən bir-biri ilə mənaca
bağlı olan iki fikir verilir. Siz de bu iki fikrə uyğun olaraq nəticə tapmalısınız. Yəni, ola bilər ki, sizə verilən 5 variantdakı fikirlərin 5-i də o əsərə aid olsun. Sillogizmin qurulduğu əsərə aid olsun. Yəni, siz deyirsiniz ki, bunun 5-i də düzdür. Amma söhbət burada əsərə aid olmaqdan yox. Əsərdən verilən 2 hökmə aid olmaqdan gedir. Yəni, sənin çıxartdığın nəticə əsərə yox. Əsərdən verilən, bax, bu 2 hökmə uyğun olmalıdır. Bu 2 hökmün nəticəsi olmalıdır. İndi gəlin baxaq. Bu demək burada həmin o şagirdin adı Zəhradır, müəllimin adı Mikail Müşfiqdir. Bunu yəqin ki bilirsiniz. Bu Gülhüseyn Hüseynoğlunun əsərindən deyil, müəllimin arzusu əsərindən. Yeri gəlmişkən deyim, buradakı o adı seçilən məktəb, 18 nömrəli məktəb də Nizami Metro Stansiyasının çıxışındakı məktəbdir. Demək burada doğru cavab B variantıdır. Müəllimin yazdığı şiir ona qanad verildi. Yəni, mən sizin gözünüzdən bu suala yanaşıram. Təsəvvür edirəm ki, mən müəllim yox, müdaviməm. Mən bu sualı necə işləyirəm? Yəni, bu suala baxanda nə başa düşməliyəm? Aha, birinci hökm. Sevdiyim müəllimlərə avtoqraf yazdırmaq üçün öz albumunda yer ayırmışdı. İkinci hökm, daha doğrusu avtoqraf yazdırmaq üçün öz albumunda yer ayırmışdı. İkinci hökm, ədəbiyyat müəlliminin yazacağı sözlər də onun üçün vacib idi. Aha. Demək ki, şagird öz avtoqrafı yazdırmaq üçün ayırdığı albumunda ədəbiyyat müəlliminə də yer ayırıb. Yəni, o gedib ədəbiyyat müəlliminə də mütləq o sözləri alacaq. Müəllimin yazdığı şey ona qanad verdi. Doğru cavab B variantı. Yəni, bu iki hökmdən bu nəticəni çıxarmaq olar. Məsələn, bax, yazır ki, Zəhradan qabaq onun rəfiqəsi albumu müəllimə verdi. Xeyr. Əsəri oxumusunuz da bilirsiniz ki, albumu müəllimə elə Zəhranın özü verir. Müəllimin yazdığı şiir ona qanad verir. Bu doğru cavabımızdır. Uşaqlar albuma baxmaq üçün tələsirdilər. Əşi, qoy hələ bir müəllim o albuma şiir yazsın da, müəllim o Zəhranı göndərək ki, bəs get jurnalı gətir. Bax, həmin o ərəfədə o şiiri yazır. Hələ qoy bir şiiri yazsın, tutarsın, albumu Zəhraya versin. Ondan sonra uşaqlar tələsindən ki, gedək o albuma baxaq. Zəhra albuma yazılmış şeiri bəyənmədi. Xeyr, bəyəndi. Hamı sinifə xatirə yazmaq üçün albom gətirmişdi. Xeyr, albom gətirən bir dənə Zəhra idi. Yəni, o bir uşaqların albom gətirməyindən söhbət açılmır orada. 17-ci sual. Qara torpaq və sarı qızın əsəri ilə bağlı səhv fikri müəyyənləşdirin. Burada, demək bu Süleyman Rəhimovun əsəridir. Burada üç qardaşın başına gələn əhvalatlardan danışılır. Mən həmişə bu əsəri oxuyanda və tələbələrimə də bu əsəri tədris edəndə bunu adətən mən demək anamın kitabı əsəri ilə qarşılaşdırıram, bəzən eyniləşdirirəm, yəni oradakı üç qardaşın başına gələn olaylarla buradakı üç qardaşın başına gələn olayları qarşılaşdırıb izah verirəm. Məncə onlar daha yaxşı maraqlı olur və tələbələr daha yaxşı başa düşürlər. Demək, burada doğru cavab D variantıdır. Yazır ki, ortancıl oğul əllərində qalan pula taxıl almağı təklif edir. Yəni, şərtdə nə deyir? Deyir ki, səhv fikir müəyyənləşdirin. Okey, baxın, gəlin, mən sizə bir şey göstərim. Aha. Uzun dəyişmədən bir-birinə ağır sözlər deyəndən sonra onlar mərəyi də satıb 5 manat aldılar. Demək, bölüşürük. Ortancıl dillənincə kiçik qardaş yerindən sıçradı. Toxuma verək, qardaşlar, toxuma. Səpək çala yerə. Yoxsa qurbanın uşağını dilənç eləmək istəyirsiniz? Baxın, toxuma pul verməyi, yəni toxum almağı hansı qardaş deyir? Ortancıl qardaş yox. Ortancıl dillənincə kiçik qardaş onu qabaqlayıb, deyir ki, toxuma verək, qardaşlar, toxuma. Yəni, o 5 manat pulu toxum almaq üçün sərf etməyi kiçik qardaş deyir. Ortancıl qardaş yox. Demək ki,
D variantı ona görə səhvilmiş. Bax, burada ortancıl oğul yox, yəni kiçik oğul olmalıydı. Onda hər düz olardı. 18-ci sual. Göç hekayəsində Kərim baba nəyə görə pələngi vurduqdan sonra peşman olur? Çünki pələng kəndin inəklərini parçalasa da o əsl igid təsiri bağışlamış. Bu da Kərim babaya təsir etmişdi. Doğru cavab B variantıdır. 19-cu sual. Fikrət Qocanın Şuşa şeirinin son bəndində şair Şuşanı necə adlandırır? Gəlin baxaq. Mən təklif edirəm ki, şeiri oxuyaq. Özümüz görək ki, orada şeirin son bəndində müəllif Şuşanı necə adlandırır? Nəyə bənzədir? Şuşa şeiri. Daşaltı çayına yol vermək üçün dağ öz ətəyini yığıb altına. Elə bil bu yeri yaratdığı gün düşübdür Allahın xoş saatına. Hər daş öz rəngi ilə dünyaya baxır. Hər qaya elə bil bir qərinədir. Çay da əsrlərin dibindən axır. Hər dağ daşa dönmüş zamandır nədir? Qıy səsi özünü atır qayadan. Başqa qayalara dəyir qayıdır. Dərə ünman olur gələndə duman. Buludlar üstündə boz qağayıdır. Sanki duman üstə dayanmışam mən. Nağıl dünyasıdır bura elə bil. Güneş sümük kimi qalxır dərədən, qulaq as, daşlar da dil açıbdır, dil. Dağ duyub alnını, dərdi var kimi, deyirsən nədənsə söz salacaqdır. Qayalar sehirli qapılar kimi, deyirsən üzünə açılacaqdır. Burada cəm olubdur əzəmət, vüqar, duman çəkiləndə hər səhər səhər. Dumandan tökülüb qalır qayalar, dumandan səpilir çölə çiçəklər. Vallah göz sevinir, baxırsan hara, öz yaşın səsilə çağırır çəmən. Şuşa, ucalmışsan boz buludlara, vətən torpağının heykəli sənsən. Aha, demək ki, Fikrət Qoca Şuşanı nəyə bənzədir, necə adlandırır? Vətən torpağının heykəli. Aha, doğru cavabımız hansı olacaq? C variantı, vətən torpağının heykəli. Biraz istədim ki, əyaniliyə önəm verəm. Əvvəldən də demişdim. Məncə, belə daha yaxşıdır. Həm görürsən, xatırlayırsan, məsələn, ola bilər ki, siz o şeiri bilirsiniz. Amma, məsələn, yaddan çıxa bilər. Həm təkrar etmiş olursan, həm də sualın doğru cavabını bilmiş olursan. 20-ci sual, cədvəl əsasında uyğunluğu müəyyən edin. Demək, problem nədən ibarətdir, problem necə həll olunur? Bu, Ağıllı Uşaq əsərindəndir. Burada doğru cavab, demək, B variantıdır. Bax, problem nədir? Hökmdar öz təklifi ilə razı olmadığı üçün alimi öldürmək istəyir. Problem necə həll olunur? Alimin yaratdığı ecazkar musiqi onu ölümdən qurtarır. Doğru cavab belədir. Yəqin ki, əsəri oxumusunuz. Əsəri oxumusunuzda yəni həmən doğru cavabı da tapa bilmişsiniz. Belə, suallarımızın izahı yekunlaşdı. Ümid edirəm ki, izahım sizin üçün aydın oldu. Sizi qani etdi. İnşallah növbəti sınav imtihanlarında izahlarda görüşənədək. Sağ olun, salamat olun.